Salam, gelmiyorlar. Ay Şerem, Şerem. Hoş gelmişsin. Gel, gel, gel. Biz Selam'da size de yazmıştım. Neyse kısmet geldi, çıktık sizinle güzel. Hoş geldin, sağ ol. Bu balıcı balımın adı nedir? İbrahim. Burası nedir? Burası haradır? Siz haradır yaşıyorsunuz? Özümüzde Zenginam sayında mezbur köşkünük. Neçin müddeti burada yaşıyorsunuz? 93 gün falan kaldı. Rahat marketler ve aynı zamanda Megastor mağazalar, şubekesidir. Bu sıyıq sənə gəlib çıxıb, görsən? Bu şənin içindir. Qəşən-qəşən yiyib dadaşsan. Yaxşı mən balam, çağlam olarsan. Qalan isə burada gördüyünüz bütün ərzaqlar isə sizin içindir. Sizə də xoş olsun. Sağlam olun, özünüzü qoruyun. Və əlbəttə ki, həmişə də bilin ki, ətrafınızda, yanınızda sizi düşünən, dəstək olan həm dövlət qurumlarımız, həm də dəyərli dostlarımız var. Buradan da sizə sağlamlıq arzulayıram. Çox sağ olun. Gələcəyik, biz gedək. Gedək, bayım. Səs gedərdik. Gələcəyik, inşallah, böyük məmnuniyyətlə. Biz sizə gedin növbəti. Çox sağ olun.